kanala abone olmalı ve bildirişler açmayı unutma. 2K ve Hangar 13 təqdim edir. 2K Çexiya studiyasının oyunu. D3T LTD tərəfindən remaster olunub, yaxşılaşdırılıb. Mafia 2, bəli, bəli, hamının gözlədiyi Mafia 2. Bunlar da başlamamış, mən sizə deyim, mən Trigintaseptim kanalındasınız və hamının gözlədiyi Mafia 2-yə başlayırıq. Heç nə, bu qədər. Bu qədər. Mafia 1-in davamıdır, Mafia 2 Definitive Edition-dır da, təbii ki. Elə belə Mafia 2-yə başlamırıq, çünki Mafia 2 özü 2010-da çıxıb və yəni. Bu isə remasterdir. Mənim adım Vito Scaletta'dır. Sicilya'da 1925'də doğulmuşam. Balaca bəbiş mənim. Valideynim və bacım Francesca ilə dayanmışam bizim köyün evin yanında. O vaxtlardan çox da şey xatırlamıram. Burası da həyat çətin idi, onu xatırlayıram. Sonra atam qərara gəldi ki, getməliyik oradan, köçməliyik. Və Amerikaya köçdülər. Təbii ki, yer yox idi, Amerikaya köçdülər. Məlum məsələdə, kim o? Sisiliyanı tərk eləmək, okeanı keçmək və Amerikada yeni həyata başlamaq. Bəh, bəh, bəh. Eşdiyimə görə polislər burada daha sərtdir. Daha eyləncəli olacaq yəni. Aha. Никогда в жизни я не видел ничего подобного Empire Bay. Empire Bay qədər həyatımda bir şey görməmişdim. O çox gözəl idi. Möhtəşəm idi. Qatar arası da bax, necə qatar falan da var. Впрочем, трудно представить нечто более скверное и отвратительное, чем. Amma belə ümumiyyətlə bizim indiki yaşadığımız yerdən daha betər, daha pis şey təsəvvür eləmək mümkün deyildi. Çətin olar. Yəni bərbad yerdə yaşayırlar. Amerikan arzusu. Məncə daha çox kabusu. Отец стал работать в порту на человека, который перевёз нас сюда. Атам bizi bura ötürən adamın portunda işləməyə başladı. В общем, dəyişə çox işləyirdi, amma pulu xərcləyirdi kafelərdə, kabakda. Mənə məktəbə verdilər vaxtilə, çünki ingiliscə danışmalı idim. Orada da John'u gördüm, tanıdım. Davay Vito, tez. Aha, yaxın dost olduq. İkimizin də cibi boş idi. İş də yox idi, ona görə də belə skromlu bir işə başladıq. Dayanın polis, dayanın, çox sərtdir polis bu oyunda. Siqaret çəkir, gözün qabağında qızıl oğurlar. Dayan, güllə atacağım. Belə, çıxdılar ya gədəni. Oy, belə, bağışla Vito. 1943 müharibə gedirdi, bəxtimiz gətirmədi və Sisiliyada əsgərlər lazım idi. İtalyan dilində danışırlar. 18 yaşım var idi, türməyə istəmirdim. Heç kim qadağan eləməmişdi vətənə qayıtmağa. Və beləliklə Vito-nu tutdular, müharibəyə göndərdilər, çünki türməyə getmək istəmirdi. Və heç nə, tarixi vətən, Sisiliya, iyul ayı 1943. Xaski əməliyyatı. 504-cü paraşüt polkuna düşmüşəm. 11 iyun bizi cənub, Sisiliyanın cənub sahilində düşürməli idilər, amma samolyot vurdular. 3-cə nəfər sağ qaldı. Biz, və obşim, bizi xilas elədilər qarşı durma qüvvələri. Mussolini falan söhbətini gördüm, oxuya bilmədim, siz baxın da. Deyəni, bu niyə rus dilində danışır? Mən ingilisində istəyirəm bu danışsın. Niyə hamını soxmusuz içinizə? Bu insan öləcək. No, no, yox, yox, öldürmə. Aha, prinsel tutmaq üçün. Of, nə babat getdi. İkincisi də getdi. Ala gözlə. Bu, ucə burada... Bura ücə daha rahat, daha öz aramızdır. Belə, görürəm bir güllü ölürlər rahat.
Aha, idarə ilə deyəsən mafiya birdəki kimidir. Deməli tema nədir? Biz Sisiliyanı, biz Sisiliyaya gəlmiş. Oy bla, o nə də la? O nə də? Oy bla, adamlar xəşil oldu. Hə, Sisiliyanın cənub sahilinə düşməli idi. Samolyotu vurdular deyə gəldik bura. 3 nəfər sağ qalmışıq. Burada qarşı durma qüvvələri var, yəni qiyamçılar qüvvələri var. Daha doğrusu, hədə elə Mussolini'nin hakimiyyətinə qarşı çıxanların Bu nə dala? Güllən qutarmı sənin? Al granat. Mən ora atmamışdım. Oyun soğuş gəlir, mən ora atmamışdım. Mən o qədər ağıllı deyiləm ki ora atım. Mən atsaydım gedib dəyib özümə qaydasıydı. Skalet də oradasan. Aha, tüfəngimiz 3'dür. Tüfəng çox zor tüfəngdir bu arada. Oo, silah sürsata bax. Oh, tapança götürdüm. Nə qədər silah götürdüm, dayan. Oy bilə, nə qədər silahım var, hə? 3 dənə. Amma bu tüfəng hamısından zordur. Aha, burada deyir gizlən. Qapını qıracaq indi, hə? Uğraş. Yenə uğraşdıq eləyirik. Oyun... Əslində mən nubam, prosta adını qoyuram ki, bunlar uğraş. Amma qəbul eləyək də, o birinci tayı çox uğraşdıq elədi də. Tak, deməli burada kimsə girov götürüblər, biz onları xilas eləməliyik. Bu arada bir şey deyim sizə, çox maraqlı konsepsiyadır. Yəni, mafiya oyuna başladım, amma tək... Oy, bilə, Kırson yekəliyinə. Təkcə mafiya oynamadıq da, yəni... Call of Duty-də oynayırıq. Oy, bilə, ürək döyüntüsün qulağın dibində işdirəmi. Aha, gözlüyü də, gözlə. Qır. Ha, vəsio, bu qədər. Dayan, kimsə var ayrı. Əbə, bu adamı xilas eləməyə gəlmişdik biz. Ay, blə, adamı xilas eləməyə gəlmişdik. Dəyəl, nə oldu, nə fərq oldu, day? Nə bax? Ala, çolaqlığa bax, Balkon nə? Ala, 3 nəfər idi, 2 nəfər qaldı. O birisi öldü. Aha, bura yetməli. O, pulemyot. Ətağa pulemyot. Ananız ağladı isim. Hardan? Du. Pulemyot da səsləndirəm. Du. Ölün. Oy bilə, bugün sizin gününüz deyil. Tak, hardan? Buna bax. Siz nə varsınız orada, qıraqlarda balalayırsınız, soğalırsınız, nə olur, faşist köpür uşağı. Uy bilə. Xahiş edirəm, denən ki, bizim tankdır. Aha, nah. Əlüləyini qaldırdı, qaç. Ay bilə. Tak. Nə oldu bizə? Ha, tutdular. Ooo. Tak, dostumuz öldü. Gəlirlər indi bizi öldürməyə. Ay, italyanca danış da. Nə oldu ala? Bəxt gətirdi, ha? Dostlar, siz anınız məni bilirsiniz. Qulaq asın, müharibə bitdi. Amerikanlar gəldilər bizi azad eləməyə. Onlar bizim dostlarımızdır. Onlar bizi Mussolini'dən azad eləyəcək. Amma deyir Don Calo şeydir da, şərəf adamdır. Vəbşəm, deyər mənə güvənin də, bu da dondur deyən, buraların donu da. Don Calo, Sisiliya mafiyasının başçısı. Dün qarnizon həmən günü şey oldu.
nə deyirlər ala ona. Pes elədi. Çünki o elə dedi. Dua şimdi hörmətli adamdır bu Don Kalodu nə adı yox yadımdan çıxdı. Hörmətli adam idi o dedi ki, "Vəsə silahlarınızı yerə qoyun. Amerikanlar gəlib, müharibə bitdi falan." Ona görə də hamı onunla razılaşır. Hamı silahını yerə qoyur. Ev, sevimli ev. İkinci fəsil. Aha, Amerikaya qayıdırıq, hə? Bizim oğraş Vito qayıdır öz evinə. Nəhayət, müharibədən sonra sağ qalır. İki dəfə bəxti gətirir. Я немного повалялся в госпитале. Bir neçə ildən sonra nazilər deyir güllə vurdu mənə. Hospitalda biraz yatdım, sonra otpusk aldım, qayıtdım evə. Aha. Nə olub? Aha. Mən niyə aha eləyirəm? Vito, mən burdayam. Joe, hey, xoş gəldin, brat. Notor tondur. Mənim öz mənbələrim var. Gəl, dava getdik. Və yüzə məlum olur ki, Joe mafiyadır. Ooo, nə babat maşında. Bilirəm, istəyirsən özümüzünkiləri görmək, amma birinci gedə bir pivə vuraq. Demə ki, mən sürəcəm. Ya da yox, deyilən qoy mən sürəm, çünki yüzə yoxlamaq istəyirəm, burada maşınlar nədir. Hə, siyota ki, mən sürəm. Hə, yoxsa yox, yox, mən sürməm. Bəxtin gətirdi bu dəfə, maşın sağ qalacaq. Aha, deyir ki, sağa sola baxmaq üçün mouse-u işlət. Təbii ki, məlum məsələ, yəni ayağımı işlətməyəcəm ki, sağa sola baxmaq üçün. Aha, geri baxmaq üçün shift. Bu shift çox faydalı düymədir, geri baxmaq üçün. Aha, nəysə, deməli 3 il keçib, axırıncı dəfə. Oh, oh, sürən vaxtı kameranı GTA-da kimi dəyişə bilirik. Allah bilir, o birisi mafiyada da elə idi, xəbərim yox idi post. Hə, vabşəm, bizi dostumuz sorğu sual eləyir. Dey, danış görək, oralarda nə var idi, vəziyyət nə idi, nə yerdədir, qazetdə yazdıqları kimidimi, Mussolini'nin əlinə verdinizmi ağ bayrağı, nə bilim, Don Kalo, mən o haqqında işmişəm, Don Kalo'dan danır. Hə, nə vabşim, deyir Don Kalo kimi adamlara işləsən yaxşıdır həyatın, bal, yağ bal olacaq, bal, yağ bal deyirlər de ona, yağ bal üçün də olacaq. Yox, işləməsən onlara, pisliyə eləsən onlara, bəhməz olacaq, dibinə kimi. Dəysə, bizi bu sürdü gətirdi bara ki, biz bununla pivə vuraq, köhnə dostumuzdur. Deyəsən, elə o soyğunluq eləyən, soyğun eləyən də o zinət əşyalarını, məncə elə oydu deyəsən oradakı, hə? Əvvəlçim, danışır da danışır ki, güllə aldım. Hospitala görə göndərdilər tətilə bir neçə aylıq. Hə, Vito bir dəfəlik gəlməyib, qaydacaq elə. Müharibə qaydacaq elə, deyir qayıtmalıyam elə. 43-cü ildir də, məlum məsələ. Müharibə 45-də bitir. Vito göz qoydu xanıma. Так. В общем, брат, deməli məlum oldu ki, məlum oldu ki, sən çox ağır yaralanmışsan və sən dayından sonra müharibəyə gedən deyilsən. Brat, narahat olma, mən Və obşəm, bu, bunu saxlatdı əsgərlikdən. adını yazırdılar ki, yarası çox ağır yaradı, ona görə daim müharibə qaydası halda deyil. Mən hər şey təşkil eləyəcəm, bu hədiyə eləməliyəm mi? Brat, kağızlar hər şey təmiz olacaq, mənlikdir. Problem deyil, çox sağ ol, brat. Vəsio, müharibə qayıtmırıq. Sən mənim doğma qardaşım kimisən. Sənə soxuşum gəlmək olar da, yəni. Onlar məni evə aparasan. Yox. Yox. Planlarım dəyişdi deyir. Bacına salam söylə və sabah gələrsən söhbətimiz olacaq. Davay, brat. Qaqaşın planları dəyişdi qızı görəndən sonra.
Birinci evə qaydası idi, indi evə qaydası olmadı ha? Hə? Vso, maşa mən sürürəm. Yox, taksidir. Oy da, bu mahnı, ay da çox doğma gəldi. Ladies, no ladies. O, pul da var bu oyunda. Pul da var. Ladies, no ladies, no ladies, no. Neyse, hara gedirik? Tak, aha, J Mafia 2 mənə daha çox xoş gəlməyə başladı. Çünki bir pul var, iki çamadanımız var. Üç xəritədə daha çox şeylər görürəm. Papaq falan görürəm. Hamburger görürəm. Deməli arada və şəhər daha canlı görünür. Öz aramızda fikir verin. Məncə şəhər daha canlıdır burada. Və açıq dünya var məncə. Ha, hələ ki test eləməmişəm, baxarıq. Bura nədir? Yox, mən bura getməməliyəm. Mən ara getməliyəm. Tak, mən hardan baxım ara getməliyəm? Yəqin ki bura gedim, çünki başqa işarə görmürəm. Tak. Yəqin ki evinə gəlmiş də, yəni başqa nəyə gələr? Aha! Aha! Hər arvad dalaşır. Nəysə, mani olmayaq. Hə, baba fikir verin, biz getməli olduğumuz yer belə bir platin şəkildə, gümüşü şəkildə işıqlanıb. Ondan bilmək olur ki, ora getməliyik. Aha, deyir, pilləkəndən yuxarı qalx. Məsə, ayaqlamadım sən. Neyse, pişik üstümüzə pişirildi. Mən pişik dilində bilirəm biraz. Getdi özünü atdı araca. Anamızın deyir ki, mənzili yuxarıdadır. Привет, мама. Salam, ana, mən gəldim. Vito, Vito, oğlum, sən gəlmək. Yo, aksentlə danışırıq da. Mən düşünmək, sən heç vaxt görməmək. Biz Francesca ilə çoxlu gözləmək, çoxlu gözləmək. Bacı can, gəl qucuma nə tərsən. Tak. Yəqin ki, açsan, gəl, gəl sənə axşam yeməyə pişir. Yox, Francesca sənə axşam yeməyə pişirdi. Francesco bardakı qıza oxşayır, nəsə. Yoxsa mənə də gəlir. Hey, vatan, sən bu günlərə yaşayıb çatmadı. O, səndən çox fəxr eləyərdi, Vito. Hə, hə. Vito. Necə elə olar? Bilət, üzr istəyirəm. Dua eləməliyik birinci. Uca makaron tanrısına bu gözəl yemək üçün təşəkkür edirəm. Makaronunuz bol olsun. Amin. Sən gözləməlisən. Sənin otağın heç dəyişməyib. Gedirik ki, uşaq otağıdır hələ də. Nə dərsən, bacı? Mama ilə yaşayıram, ofisdə işim var, yaşamaq üçün pulum var, hətta atamın borclarını verməyə də başlamışam. İndi danışmaq lazım deyə bu barədə. Nəysə, atasının borcları qalıb deməli özündən sonra. Bu da bizim otaq deyilə. Hə? Kravatın yanında düyməsin vur ki, yıxılıb yatasan. Burası hansı otaq, hansı kravat? Sabah görüşərik. Babino mio, yuxun şirin olsun. Səhərsi gün. Aha. Of, bə yorğanımız anı. Burada yaşamaq olmaz, nəsə fikirləşməliyik. Təbii ki, yaşamaq olmaz, şərait yaxşı deyil. Belə torsiq markada çıxmaq olmaz da yəqin ki, paltar giyinməlisəm. Kurtqa. Ha, bunu götür, xoşuma gəldi bu. Koja kurtqa və indi mafiozi oxşuyusən əsəl. Aç qapını. Nə tərsən, anacan? Sən nə vaxt geri qayıtsan? Əslində, qayıtmıram. Jo sağ olsun, kömək elə. Jo? Sən yenə poxa düşmək istəyirsən o gədəyə görə? Sən istəyirsən yenə mən güllə altına gedeyim? Yox, yox, ay sağ ol. Jo mənim həyatımı xilas edər bəlkə də. And iç ki, söz ver ki, mənə Jo ilə işin olmayacaq indən sonra. Atan sənin Papalardo adlı adama işləyirdi doklarda. Profsoyuzdadır o. Ged onu tap və atan kimi zəhmət keş oldu işdə. Tap onu. Söz ver mənə ki, bu gündə onunla danışasın. Yaxşı, ay mama, yaxşı, söz verin. Grazie, Dio, çox sağ ol, Dio. Nə bilim, Dio nə deməkdir orada? Çox sağ ol da, yəni, prosta. Tak, buradır qapı. Franni, bunun badısı, yəni, Francesca, yüzə getdi işinə yəqin ki. Tak, buradan çıxırıq, qoy, bu otağa da baxaq. Ha, hamamdır da bu, hamam tuvalet. Yaxşı, uy da, tuvaletin qapağı nə gündə dala.
Tak, yaxşı gedək. Qapını örtmür, qapını örtərsən. Buna bax, buna, buna, buna. Mən görən kimi çıxdı. Nəsə xoşuma gəlmədi, gədə. Tak, buradan biz hara getməliyik? Mən vecimə deyil. Lapet sonuncu paltarını belə satmağa fərqi yoxdur. Burada nə baş verir ala? Ay debil, öz işinə qarış, öz işindən ol. Aha. Davay. Gəl balaca, sən şey eləyəcəm. O, nə babadır, işte burada daha şeydir. Daha maraqlıdır döyüş sistemi. Aha, bu da qorunur, mən də qorunuram. Nə araq, duraq bir axşama kimi. Vabşam, bacımızdan, bacımıza ilişirdi bu. Özünü tanımayan oğlandı. Ona görə biz bunu döyürük indi. O nə səsi? Hə, vabşam, bacımıza ilişdiyinə görə bunu çırpırıq. Bu yəqin ki, atamızın borclarını istəməyə gəlibdir, kimdirsə. Ona görə biz bunun payını veririk indi. Uf. Uf. Yat. Sən ananı. Davay, ay, qırıl burdan. Siz ikiniz də peşman olasınız. Peşman. Söyüşləri tərcümə eləmirəm söyüş kimi. Bağışda Vito, biz səni narahat eləmək istəmirdik. Nə narahatçılıq? İzah elə görüm nə baş verir bilək. Atam ölməmişdən əvvəl borc götürmüşdü. İstəyirdi ki, yaxşı iş götürsün və qaytarsın. At, sən müharibəyə gedəndən sonra öyrəndik bu arədə. Nə qədər borc götürüb? $2000. $2000! Bilə. Hə, həftənin sonuna kim verməli, yoxsa borc yenə böyüyəcək. Kimdir? Mən portda bu pulu qazana bilmərəm. Hər şey yaxşıdır, Vito. Narahat olma, biz necəsə bacaracaq. Göz, narahat olma, mən həll eləyəcəm, söz verirəm. Həftənin sonuna kimi $2000 verməliyik. Sağ ol, Vito, özünü qoru. Sən niyə kutqamdan öpdün? Çox tez bir zamanda $2000 lazımdır, 2 paçka lazımdır. Joe yəqin ki, kömək eləyər. Karta nədir? Hə, xəritə, karta. Mən də soruşuram, xəritə, hə. Joe hanı? Bura getməliyik. Hə, Joe buradadır. Aha, şükür, nöqtə də qoymaq olur. Aha, left shift-lə sürətləndirik. Məl o məsələdə, məni kimi gamer adama sən bunu öyrədirsən, oyun. Babşım, gəldik şeyin yanına, Joe'nun yanına. Joe ilə görüşək, Joe'dan pul alaq. Gəlir ki, Joe'nun evidir bu. Tak, Joe'nun... Bu nədə ala? Burada nəsə işarə gəldi. Hə, bu. Hə, yox, bu çıxışdır. Bu deyil, deməli onda yuxarı qalxırıq yenə də. Təmizlik... Joe Barbaran bilmiş siz evini. Pilləkəndən sağa. Denən gecələr çox da səs-küy salmasın. Xoşuna gəlməsə rədd olsun. Gedirik ki, işlə məşğuldur. Bildiyimiz işlə. Aha. Ooo, deyəsən yaxşı vaxt gəlmədim. Yo, yo, tam vaxtında. Gəl, gir içəri, danışarıq. Ay Allah, yazıq arvad. Mən bu qızları bardan qaydanda tutdum. Davay, qızlar. İşlərim çıxdı. Co, yaxşı da, bəlkə hamımız bir yerdə eylənək. Yo, yo, Ayda. Ümid eləm, YouTube bunu ban eləməz. 18 plus vurmaz bura. Nəysə, vabşam, qaqaşın kayfını yarıda saxladıq. Nə tərdir vəziyyət? Deyir heç nə, mamam səndən xoşu gəlmir, çünki başımı oynatmışsam vaxt ilə. Atamın borcu var, səhvləri olub. Mən pul tutmalıyam qısa bir zamanda, yaxşı pul.
Nə qədəm istəyən yaşa mənlə, səni iş taparıq. Çox babat da pul qazanarsan. Mahnı kimi, musiqi kimi səslənir qulağa. Amma mənə 2000 dollar lazım həftənin sonuna. Mən çox yaxşı adam tanıyıram. Çoxlu adamlar tanıyıram riska görə babat pul verən. Ya köhnə dostum sən elə bir iş tapamayacam səncə. Gedək sənə Giuseppe ilə birincisi tanış eləyək. Sən sənədlərini də götürək ona. Giuseppe bizə əskərlikdən saxladan adam deyək. 3 ilə sən bu boyda... Ooo, 3 aya bu qədəm şeyi yığıb bu. Deməli bizim bu Joe dostumuz 3 aya bu boyda evə pul yığıbdır. Bu boyda raskoşna evədə yəni. Qapınaş görəm bunun tuvalet hamamı nədir? Ooo, kuxnaya bax. Mən burada yatacam. Hə, kef elə. Vabşəm, biz Joe ilə yaşayacaq bir müddət. Tuvaletinə baxım sənin. Of, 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 aç görəm, bu da unitaz otağıdır. Yox, ala. Aa, evi skvaznoydu, hə. Bildim, heç bir şey, gedək. Ala, evində... Ooo, qəşək. Ala, evində azdım da. Bir an, Pabraski mənə yol göstərdi, nə olar? Ala, telefon verdi bizə, Joe. Deməli, o 43-də telefon çox babat bir şeydir. Yəni, çox babat, belə... lüks həyat göstəricisiydi. Ona görə də telefon hər adamda olmur da. Qaqaş da var, bizdə də olacaq indi. Deyir, səndə də olacaq. Bizim işdə telefon vacibdir. Və obşan, bizi Qaqaş mafiya ilə tanış edir. Mama dedi, uzaq dur bu belə şeylərdən, belə mafiyalardan. Mən isə tam əksinə, gev mafiyalarına işləməyə çıxmışam. Nəysə, və obşan, deməli, mafiyaya giriş belə başladı bizdə. Bizim köhnə dostumuz Jonun sayəsində. Gedək Giuseppe onun yanına. Qaqaş bizə söz verir ki, sən də qısa bir müddət ərzində azı bizim qədər raskoşna həyat yaşayasın, atanın borcunu da verəsən, yaşamağı da bir müddət mənlə yaşa. Ey, onlar... Amıq. Jo, ya za barankay sidel pochti vse vremya. Это же не танк, это одна из лучших машин, какие можно купить за... Deyir Jo, onlar mən sürüm. Adər, sən sürəsən, amıq, sən maşın sürə bilmirsən axı, yoldur, buzdur. Yox, deyir, mən rol qarşısında bütün günü oturmuşam. Bu da deyir, sat tank falan zat deyilir, bu lüks maşındır. Jo da başlayır bizə maşın sürməyə öyrətməyə, amma mənə maşın sürməyə ehtiyac yoxdur öyrənmək. Real həyatda sürə bilmirəm, amma oyunda sürə bilirəm. Tak, buradan ara gedirik, hə, okey, işarə var. Tak, tələsmə. Yaxşı, gedək. Yol hərəkət qaydalarına təbii ki, riayət eləmirik. Çünki yol hərəkət qaydaları əzihlər üçündür. Tormuz, deməli, eyni, mafiya birdəki idarə, eyni. Bir dənə fərq odur ki, belə bir şey var burada. Tak, Joe bizə nəsə ödəniş falan haqqda nəsə dedi. Mən öz-özümə danışanda unutdum oxumağı. Hə, heç bir şey, gedirik Giuseppe ilə tanışdığa. Sən zarafat eləmirdin, həqiqətən də maşın sürməyi öyrənmirsən. Təbii ki, amıq, əsgərlikdəyəm, imən. Tak, maşını arada saxlayayım ki, sonra gəlif cərmələməsinlər. Düz burada. Qəşəm maşında, öz aramızdır. Maşınlar inkişaf eləyib, bu neçə ildə. Jefferson 42. Бабат машина, девочка. Красивая какая, прямо стыдно окно выбивать. Лучше подбери себе отмычки у Джузеппе. Машину ограмах стерил. Дер, çok güzel машинды. Pencerəsini sındırmaq heyif olar. Ona görə özünə qıfıl açanlar tap. Giuseppe'dən. Giuseppe'nin onu vermağına xoş gəldin. Oğru üçün əsl cənnət. Yunanistanda nə bilim, nəsə danışır, özünü istəsiz alır. Gey, Giuseppe, salam, sağ klient gətmişəm. Özümüzünki, hə. Bizimki də, Vito, mənim doşaqlıq dostum, çoxdankı dostum. Bu da Giuseppe-dir. Vəbşəm, market işlədir. Xaladelnik ustası Giuseppe. Aha.
Sənətlər necədir? Deyir. Hə, biraz çətin idi, amma həll elədik. Hala pul, sənətlərini götür Vito. Vso, sən rahat buraxacaq əsgərik. Hanı sənətlər, götür sənətlər. Hə, vso, mənə qıfıl açar, açan lazımdır. Aha, qıfıl açan neçədir? 7 dollar. Məndə də 27 dollar var. Aha, yaxşı, götürək. Götürək. Yəqin ki, adına razıvı deyil də, o oğru simulatorundakı kimi. Çox sağ ol, elə burada da yoxlaya bilərsən. Al sənə qıfıl. Öyrədir ki, bax, bunu belə soxursan, belə eləyirsən, belə açırsan, çox asandır. Mən qıfıl açmaq üçün, mən oğru septimim, başa düşürsünüz, mənim üçün o... Başa düşmədim. Hə, buyum. Buy, xəritədə. Xəritədəymiş. Xəritəni görmədim mən prosto. Xəritəni mən görmədim. Ay. Ay! Mən oğru septim, mən belə şeylərə yol verə bilmərəm. Mən çox mükəmməl qıfıl açıram. Nə, azından babaşdan Magdan daha yaxşı açıram. Tak, balaca xəritədə, prosto balaca xəritədə çıxdı o qıfıl şəkli. Mən elə bildim ki, qıfıl şəkli falan olmayacaq, belə səslə açmalısın. Aaa, və bəşim, deyir, vuruldum bu maşına, onda deyir, sənə şansındır. Aynanı qıra bilərik və ya basılı saxlayırıq qıfılı açmaq üçün. Davay. Davay. Bir. İki. Üç. Aha, vso. İndi bu kimin maşınıdır? Ooo, polislər tutdu bizi. Polislər tutdu bizi, sürdəmiq! Burada kimsə maşını uğurur, təqib edirəm. Aha, bu maşını polis axtarır. Çox gözəl. Mən adam vurmaq istəyirəm, alınmadım. Çox əyləncəli mahnı ilə maşını uğururuq. O, burada şey var. Polislərin... Vso, gedə bildik. Maşın necədir? Zor, yəni ki, götürərəm. Aha, deyil gedək. Amıq, maşın sürməyi öyrən. Görmü, sən razvarot eləm yolun ortasında. Deməli, heç bir şey. İndi aparaq maşını qaracaq, xüsusi qaracaq. Orada bizə maşının nömrələrini falan dəyişəcəklər, Texas Motor-dan keçirəcəklər. Mənim detalları falan dəyişəcəklər nə lazımdırsa. Mən bir dənə adam vuramayacam, hə, vurdum. İkisini də yox, alınmadı ikisini. Nəyəsə. Heç bir şey. Gedirik, maşının nömrələrini dəyişirik. O olur bizim maşın. Aha. Şö. Saxladım, siqnal vurdum. Bıraxır bizi içəri. Demək ki, bu oyunda maşın tuning eləmək olur. Sən ölü olur. Rəngini dəyişmək olur. Mühərriyi gücləndirmək olur. Aha, ax. Aha. Aha, pulsuz rəng. Pulsuzdur mu? Aa, pulsuzdur. Rozovu rəng dəstə. Sarı magnoliya rəngi. Magnoliya, boz, açıq boz. Mən bu çox xoşuma gəldi. Maşının nömrəsini də dəyişək. Aaa, dəyişə bilirik. Xı, u. Yox, gözdə. Gözdə çox babat ideyəm var. Triginta septim. Sən öl. Uy, bolya. Bu oyunu sevdim. Sən öl, bu oyunu sevdim. Etiketada belə şey yoxdur. Hə, buna baxın siz. Temaya baxın. Uy, bir daha. Nəyəsə, az söhüşsəyəm. Əla bir şeydir bu. Əla bir şeydir bu. Siz başa düşürsünüz, nə mühtəşəm bir şeydir bu. Heyf bir dənə qara rəng seçmək olmurdu. Maşını yoxsa qara eləyərdim. Qah, qara.
Belə ağın üstündə qan rəngi çox asan qalır, çox. Ha, davay sən. Silah da yoxdur. Neyse, sən gözdə, sən yadda saxladım. Əslində ücə yadımdan çıxdansı maşını. Ha, Tommy, v общем, bu qarajda işləyən qaqaşın adı nədir, usta? Mexanikin adı nədir? Tommy deyir, tanışdır. Bir dənə dostumuzun şey qardaşı oğludur, mən bacısı oğludur. Hop, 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 v общем, qaqaş özünü tərifləyir Joe. Joe özünü çox göylə aparır, mən zoram, mən voram deyə. Əslində, həqiqətən də vordu, amma zor deyil. Nəysə, Joe bizdə zarafatlar eləyir, hansının ki, mənə heç tərcümə eləmək belə istəmirəm, çünki o qədər mənasız zarafatlardır. V общем, nəsə zarafat eləyir, heç nə bu. Ay, gör nə zor görünür, tez 037, çox zor deyil. Çox zordur, ya ləzzət eləyirəm, ancaq nömrəyə baxıram. Bu ikinci dəfədə başıma gəlir, bir dəfən avtobusda belə bir nömrə görmüşdüm. Bir dəfən də indi oyunda. Tak, indi biz ara gedirik. Çünki mən qulaq asmadım söhbətə, bilmədim. Uf, nə zor maşın sürürəm, ola. Uy da, nə zordur, yollar super, maşın super. Mafiya... Nə, nə oldu? Ay da, maşını sürətli sürdüyümə görə. Ay, bülə. Oş, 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 oş. Maşını sürətli sürdüm deyə, deyər avtoş. Ay, sənin. Nəysə, biz avtoşduq üstə bizi şey edirlər, təqib edirlər bu dəqiqə. Prosta çox təqib edə bilməyəcəklər. Bu oyunda da polislər çox ilişir. Bizdə rəylərdə yazmışlar ki, polislər mafiya bir dəqiq kimi deyil, amma yenə də loxdurlar. Yenə də bunlar da loxdurlar, nə yalan deyim. Bu oyunda polis sistemi çox yüngül hazırlanıb da, yəni onsuz da məlum məsələ yüngül hazırlanmalı idi, çünki oyunda süjet xəttinə dayanır oyun əsas. Açıq dünya deyil, şey deyil. Need for Speed hansı seriyasındadır polislər, Most Wanted səhv edirəmsə. Polislərdən qaçırsan pastayanla. Ooo, nə gözəl insanlar. Mikey, nə xəbər? Arada əlini yuda, Mike. İndi gev çinməliyəm səhələr. Mən işləyirəm də, işləyən adamda əli həmişə çirkli olur, brad. Vəbşətə mən onları çirmişəm. Tualeti sildiyin dəsmalla. Nəysə. Nəysə, soğ çıvə. Nə... V общем, kimdir, nəyə gəlmişsən? İş adlanacaq gəlmişəm. Vito, mənim dostum, Vito, uşaqlıq dostum. Vito, bu Mike Butsk, nəysə ondan. Vito ilə çoxdanın dostuyu Avropadan gəlib pul lazımdır. Yəqin ki, sən ona kömək eləyə bilərsən də belə zapçart satışmamazlığınla sənə kömək eləsə. Sən də ona kömək eləyərsən də, maddi. Öz levi biznesimizdən danışaram sizə. Adi maşınlar lazımdır, uğrayıb gətirirsən, dolə verir sənə. Aydındır. Başqa polisləri gətirmə ardınca. Polislər gəlsə, mən səni tanımıram. Mike, sənin ananı bütün paltomu batırdın. Soğ içibə sənin gözünü qulağına dartaram. Oxşun, bir-birini söylər, spor eləyirlər. Vito, qulaq az, mənə bugün Walter Cop lazımdır, mənə detallar lazımdır, amma maşını içəridə tapamıram. Cəyə bilmirsən, harada axtarmaq lazımdır. Hunters'a gedəndə bar, hə, Hunters'a gedəndə həmişə görürəm barın qabağında bir dənə babat maşın var. O, qara dərlilərin, niqaların rayonudur. Bax, mən ora ancaq tərcüm eləyirəm, nə deyibsə o. Niqaların rayonudur, deyir. Mən orada deyir, ax, pirşik kimi çıxacam. Həsə də ki, nəysə, paltosun batırdı deyə boynuna qoydu ki, təmizlətdirəcəm, pulunu sənə ödətdirəcəm. Hə, v общем, davay Vito. Uuu, çox sağ ol. La, Vito da elə danışır, heç elə bir heç nə olmamış kimi. Mike, olar bunu yoxluyum. Kayf elə. Kayfını tut, brad. Al, maşına güllələ. Yazıq maşın. Nəysə.
Bizə tap missiya veriblər. Hansısa konkret bir maşını uğurlamalıyıq. Gətirməliyik bura zapsaslar. Bizə tapanca verdilər hər ehtimala qarşı. Ox, nə zordur. Of, kayf. Oh, nə zordur. Ha, Vito, benzin bakına vurarsan, benzin bakı burada değil. Uf. Oy bile, benzin kalıp onun içinde değil. Onlar sen vurup, onlar senin vurup burnunu ameliyat edeyim burada. Tak, silahı haşla gizlersen, yaxşı. Joy'la tənha ulduz barına sür. Yaxşı, sürək də. Tənha ulduz barına. Davay, tənha ulduz anı. Yetdik. Gedirik, konkret bir dənə maşını uğuruyuruq. Tənha ulduz barından və qayıdırıq heç bir şey. Heç nə, gəldiyimiz kimi də qayıdırıq. Vergüllə radionu dəyişirsən. Söndürürsən, Radio Delta. Klassika Empire. Klassika Empire'a qulaq asaq da. Yəni Empire harada? Empire Bay. Hə, Empire Bay'da isə Empire Klassika'da qulaq asmalıyıq. Deməli, burada silah magazinlərində görürəm. Deməli, biz bu oyunda babat pul qazanmalıyıq. Şeytan deyir ki, çit qoş! Amma təbii ki, özüm üçün oynamıram, sizin üçün oynayıram. Bu arada sizə bir life hack deyim. Maraqlı. Boşum, bunlar çünki havadan sudan danışırlar, maraqlı şeylərdən danışmırlar. İstəyən altta oxuya bilər. İş haqqında danışırlar. Deməli, sizə maraqlı bir life hack danışım. Əgər bir oyun sizin həyatınıza mane olursa, yəni belə dəhşət çox asılısı olmuşsunuzsa və o həmən oyun online oyun deyilsə, sizə məsləhət, girin oyuna cheat qoşun. Trainer qoşun, art money işlədin, cheat engine işlədin, nə olur olsun. Oyuna marağınız öləcək sıraca. Maksimum 1 həftə, maksimum 2 gün, 3 gün. Belə də, yəni baxır oyuna, baxır sizin nə cheat-i vurduğunuza. Yəni bir çox tək nəfərli oyunlarda bu işləyir. O iş, üzr istəyirəm. Papağı da getdi. Hə, bir çox oyuna cheat qoşanda sıraca həvəsiniz ölür. Amma baxır nə çit. Məsəl üçün pul çiti olsun, ya nə çiti olsun başqa. Əsasən pul çiti istifadə olunur. Mən belə deyim, indiyənə kimi oyunlara çit qoşmuşamsa, tək nəfərliklərə, ancaq pul çiti qoşmuşam. Buna yeganə səbəbi olub ki, vaxtım olmayıb pulu grind eləməkdir. Çünki bir çox oyunun iqtisadiyyatı ona dayanır. Sən gedirsən dayanmadan pul qazanmalısan, nəsə almaq üçün, əfsanəvi bir silah üçün, 10 min pul yığmalısan, zırtı pırtı. Mənim də ona vaxtım olmayıb. Mən oyunu zövqə görə oynayıram. Oynayım, gəlim missiyalar keçim, süjet xəttinə görə oynayım. Və heç bir şey. Elə olub ki, oyunlara prosta cheat qoşmuşam ki, oyunu tez keçim. Amma təbii ki, oyuna video çəkən vaxtı elə eləməmişəm. Çünki həmən vaxtı sizin üçün oynayıram, sizin üçün isə oyunun hər yeri maraqlıdır, hər prosesi maraqlıdır. Ona görə o kanal üçün çəkdiyim oyunlara heç vaxt cheat qoşmuram. Amma özüm üçün olanda, belə bekarçılı olanda qoşuram da. Sırf vaxt çatışmamazlığına görə. Tak, gözlüyüm, mən keçim. Sağ ol. Bu oyunu mən oynayıramsa, bu oyunda bütün maşınlar məni gözləməlidir. Mən yolu keçməliyəm, başa düşsünüz. Tak. Heç nə. Çox sevinirəm ki, Mafia 1-dəki kimi deyil və bu çox zor nömrədir. Mafia 1-dəki kimi deyil, burada maşın sistemi və maşınlar elə bir zibil, təkərli zibil daşıyan şey deyil də yəni. Təkərli zibil maşı... Of... Söyməyəcəm, söyməyəcəm. Xeyr. Hə, bax, həmən o krem rəngində maşın. Ehtiyatda ol, hər şey tez eləyirsən, gedirsən. Yaxşı, başda. Problem olsa bə. Hə, vəsio, brat. Mike'ın məkanında görüşək. Başım, maşını uğurayıb aparmalıyım. Sual. Maşın haradadır? Hə, buradadır. Mən ora necə keçim? Çıxa bilərəm? Hə, çıxa bilərəm. Of. Nə bax, qara. Niyə qara? Buna bax. Ha! Davay. Qara qaqaş, qara bala. Davay, şokolad, qalx ayağa. Rasist deyiləm. Qətiyyən qara dərli dostlarım var. Ona görə şokolad deyə bilərəm qara dərlilərə. Hova!
Of. Papağını götürmək olur bunu. Şey kimi, mükafat kimi. Döyüş mükafatı kimi. Nəysə, alınmadım. Tak. Gəldik bura. Aha. Aha. Hey. Aa, mazafaka, nə eləyirsən orada? Uy, bülə. Silah ver görüm. Tak, bu bir. Ala, maşını deşik deşik elədi. Mən maşını satmalıyam elə. Həb, so, aynanın qapını açarını açmağa ehtiyac yoxdur da. Hara geçsən? Black mazafaka. So? Ayda, YouTube mən ban eləməsə yaxşıdır rasizmə görə. Qətiyyən rasist zat deyiləm. Yəni, yenə deyirəm, qara dərli dostlarım var. Nə bilim, əslən hardan, əslən qubalı qara dərli dostlarım var. Və heç nə, poğa düşdük. Arxamızca qara dərlilər düşüb. Dubinkaları ilə. Silah götürə bilərəm. Ay, di get, di qal orada. Qoyun. Dubinkası uzun olmaqla deyil, adamda gərək ağıl olsun, adamda gərək fərasət olsun. Adamda gərək bacarıq olsun. Onsuz da bizə detallar lazımdır, maşın özü yox. Yəni, mən silah niyə götürə bilmirəm? Uuu, parkur. Maşınla parkur eləyən yeganə insan. Avtoşluq da deyilir, parkur deyim. Dayan. Maşın təkərini partladıblar. Ay, da, indi balet oynayaq elə bu buzlu küçələrdə. Mən niyə silah götürə bilmirəm? Tak. Belə çıxır ki, mafiya birdəki kimi güllə atmaq olmur maşın içindən. Ayda, gəlirlər, gəlirlər, gəlirlər. Qaç, qaç, qaç. Vito. Vito, Vito deyəndə həmişə vitamin yadıma düşür, bilmirəm. Vito. Bir də maşınlar var, balaca Vita. Bir də onlar yadıma düşür. Oh, bax, sumkan yadsan, amıq. Lompaketdir. Tak, Walter Coop'u apar Mike'a təhvil ver. Mike dediğimiz o bayaqki day-day. Hansı ki bizə iş verir. Və gedək görə 2000 dollar verir bir dəfəyə. Yoxsa 200-300 belə yüngülvari şeylər verəcək. Çünki bizə həftənin sonuna kimi pul qazanmaq lazımdır. Yoxsa ailəmizin başına oynasacaqlar. Ataya bax, borc götürür sonra ölür. Amıq, borc götürmüsənsə ölmə də. Borcu qaytar sonra. Düşünmürsən, bəs ailən sonra nə eləyəcək? Tak, mənim öz maşınım, hə, mənim öz maşınım arda da qaldı. Kapotumu görərsiniz. Çünki kapotum uçdu. Tak, gizlənə bilərik, yoxsa dönəcək o. Yox, gördü, arxamca düşdü. Bilə! Oy, bilə, yaxşı qutardım. Sən öl, yaxşı qutardım. Uf, əla. Əla, əla. Maşını xəşil elədim, xəşil. Xəşil formatında gətirəm, Mike'a verəcəm. Polisə bax. Mike'ın yanına gəlmisiniz? Yox, öz yolumla gedir. Yoxsa yox. Yoxsa sujet xəttinə görə belə olmalıdır. Yazığın belli təmizləyir. O birisi, əlin kirli də, kirlərlə əl vursan ona. İşini gördüm, necə keçdi hər şey. Heç nə, qara dərlər məni öldürməyə çalışırdılar, maşın onların çünki. Bambistalarındır yəqin ki, Hunters onların rayonudur. Heç bir ciddi adam deyil, hamısı uşaq-mışaqdır. Ot çəkirlər, küçələrdə gəzirlər. Baxaq görək nə var burada bizdə. Ooo!
Əzik üzüyü olmadan təmiz. Gədə-güdənin belə şeyə nəyərdən pul olsun? Deməli, özləri uğrayıblar adansa, amma çox zor başındı. Nə qədər verməli söz vermişəm buna? 600. Xoşuma gəlir sənin dostun, hala 400. Nəsə lazım olanda işləyərik. Sağ ol, Mike, sonra görüşərik. 400 verəcək. Al sənin 300-ü, 100 də mənim cimmə. Gələn nəfə sən özünsən. Əla, Joe, çox sağ ol. 300 pul qazandıq, Əla, birinci dəfə üçün yaxşı. Davay gedək evə, mən yorulmuşam. Bu arada, burada niyə, bu arada indi hal-hazırda o N hərfinlə başlayan sözü demək qadağandır hər yerdə. Niyə? Çünki deyəndə sənim dubinka ilə çırpırlar, qara dərlər. Və ümumiyyətlə, başqa yerdə də desəsi xoş deyil. Çünki rasistcəsinə səslənir. Amma niyə burada oyunda çox rahatlıqla Niger sözünü işlədirlər? Çünki o vaxtda, 43-cü ildə, rasizm var idi, rəsmi idi və nə olsun quldarlıq yox idi. Yəni, hələ də o Amerikan cəmiyyətində o qara dərlərə qarşı ön yarğı, qara dərlərə qarşı o diskriminasiya hələ də var idi. Əslində, indi də bəzi yerlərdə var, amma əvvəlki kimi deyil təbii ki, yəni müqayisə eləyib özümüzü fanatik səviyyəsində salmayaq. Onda çox idi rasizm, ona görə istədikləri kimi onları adlandırırdılar. Ha, belə. Bu arada bir adama qara dərli demək məncə rasistlik deyil, yəni normaldır, adamın xarici görünüşü qara dərlidir, yəni sadəcə bir xüsusiyyət kimi ayırırıq bunu. Ayırmırıq da, sadəcə qeyd edirik də, yəni burada mənə ağ dərli desə heç kimi problem olmaz. Ya sarı dərliyə sarı dərli desə, qırmızı dərliyə qırmızı dərli desə, məncə rasistcəsinə səslənmir də, mən bunu diskriminasiya üçün demirəm ki, geri gəlsə. Amma nə bilim yəni. Amma şaqalat demək olar. Şaqalatı da deyirəm, yenə də qara dərli dostlarım var, onlara şaqalat deyirəm. Ona görə də burada da qara dərlilərə şaqalat deyə bilərəm. Çünki onu pis mənada demirəm, onu zarafatcasına deyirəm. Əgər məni izləyən qara dərli dostlarımız varsa, desinlər, problem deyil, şaqalat demərəm bir də. Aha, bu bizim qarajımızdır, hə? Biri sənindir, biri mənim deyir. Ay bilə, səhv yerdə saxladım. So, siqnal verirəm. Uf, bu nə sihir idi, ala. Nə babat qarajım var. Siqnal vursan qabağında sırada teleport edir maşını. Yaxşı, aç görüm qapını. Gedək. Tak, gedək. Gedək, qapını aç. Sənin evin hansı mərtəbədə idi? Yuxarıdaydı, 3-də idi elə. Gəl. Buradaydı qapı elə. Hə, düz tapdım, gəl. Xalxın evinə birdən gələrəm. Yemək istənsə, yemək xaladinikdədir. Uy da, yemək dedi, azı məyə. Açsan, Vito. Davay xaladinikə hücum elə. Bıçaq, nəm, bıçaq, tapanca, tapancanı çıxar, görüm. Niyə tapancanı çıxaramıram? Özün deyəmirsən, hücum elə xaladinikə. Aha, pivə yemək deyil. Kola da yemək deyil. Sandviç yeməkdir. Elə bir dənə sandviç var da, başqa nə var ki? Aha, yedi, füso. İki dişdəyə yedi. Aha, canım polunu doludur. Hə, narim. Divana yatmaq üçün uzan. Uzanıq da. Bura bizim məkanda day. Kuna da yatırıq.